Sağ olun, mələkəm. Bunlar nədir belə? Bu kimdir? Siz gəlmisiniz ki? Necəm, ev, öz evimə. Bura mənim evimdir. Nə kimdə olsun? Düz gəlmisiniz. Əlbəttə düz. Siz nə çəkirsiniz siz burada? Necəm, bütün əşyalar bunlar mənimdir. Bura bu dəqiqə hazırda indiyə qədər mənim evim olub. Kirayə vermişəm, satıblar təmiz başqa adamdır. Bu nə əşyadır? Bu özlərindən gətirib bura əşya qoyublar. Kirayənişin tərəfindən satılan bu mənzil Bakının Xətai rayonu Süleyman Vəzirov 17 ünvanında yerləşir. Real TV-yə müraciət edən mənzilin sahibi Turan Nəbili deyir ki, atasının vəfatından sonra saxta yolla satılan mənzili 1350 manata Rauf Kazımov adlı şəxsə kirayə verib. Özü də qanunvericiliyin bütün şərtlərinə uyğun, yəni tərəflər arasında kirayə müqaviləsi bağlanıb və müqavilə əsasında 6 ay boyunca kirayənişin ev sahibinə hər ay normal şəkildə vaxtı-vaxtında ödənişi edib. Bu müddət ərzində müsahibim kirayə verdiyi evə baş çəkməyib ki, kirayənişinləri narahat etməsin. Amma inanıb evini kirayə verdiyi şəxs ona elə bir narahatlıq yaradıb ki, bundan sonra 50 ildə keçsə, çətin ki, onu da. 6 ay sonra xəbər tutdum ki, komendant zəng vurdu evin komendantı. Siz evinizi satmışsınız. Onun xəbəri ilə məlumatımız oldu. Gəldi başqa bir insan deyir ki, bu evi mən almışam. Bu ev mənimdir. Çıxarışı göstərir ki, bu ev mənimdir. Bütün bunlardan, baş verənlərdən heç birinə xəbərim yoxdur. Mən oturmuşam evdə, elə bilirəm kirayəşin oturub orada, mənim aylıq kirayə pulumu ödəyir. Bu çox gülünc bir vəziyyətdir. Mən kirayə verdiyim haldan on minlərlə şəxs Azərbaycanda öz evini kirayə verir. O kirayə verir, indi hamı gəlsin, təşvişə düşsün ki, mən kirayə vermişəm evimi və mənim evim satılıb. Qupçalı, çıxarışlı mənim evim necə adımdan çıxa bilər? Mən xəbərim yoxdur, heç bir prosesdə mən xəbərim olmayıb, ayrılıram ki, mənim evim satılıb. Deyilənlərdən belə başa düşürəm ki, evin çıxarışı kirayə qalan Rauf Kazımov tərəfindən saxtalaşdırılıb. Özü də bunu Bakıda yox, Rusiyada sənədlərin saxtalarının çıxarılması ilə məşğul olan şəxslərə hazırlatdırıb. Güya biz 2017-ci ildən Rusiya Federasiyasından Tümen şəhərində propiskaya, orada vətən, oturumumuz var. Onun əsasında etibarnamə alıb, saxta sənədlər əsasında etibarnamə alıb və bizim mülkiyyətimizi satıb. Hələ ev bir nəfərə satılsaydı, dərd yarı. Əsil həngamə evin hər ay başqa-başqa şəxslərə satılmasıdır. Müsahibim deyir, hər ay evimə gedib qapımı döyəndə fərqli-fərqli insanlarla qarşılaşıram. Hamısının da bir sözü var. Evin sahibi mənəm. Olanlar bununla da yekunlaşmır. Tural Nəbili evini satan Rauf Kazımovun tək olmadığını və bir qrup şəklində onların paytaxtın bir neçə ərazisində bu yolla evlər ələ keçirdiyini iddia edir. Noyabr ayında başqa bir evi belə satmaq istəyəndə notariusun müdürü xəbəri olub, hamısı səsləri var məndə. Hamısı səsləri var. Xəbəri oldu ki, cinayət yolundan satılır bu ev. Əsl sahibinə zəng vurdu notariusun rəisi. Bunlar da qorxularından sənədləri götürdülər. Həmən günü də qaçdılar Rusiyaya. Sankt-Peterburqa bilet alıb qaçdılar Sankt-Peterburqa. Anar Hacıyevdə, Rauf Kazımovda. Tək zərər çəkəndə mən deyiləm, Xətai metrosunda başqa bir ev var, lazımca əlaqəyə keçə bilərik. Nizami metrosunun üstündə başqa bir şəxs var, Targovda 1 milyonluq obyekt var. Hamısını Kazımov, Rauf, Cəfərov, Hacıyev Anara satır. Hamısını, bütün bu mülkləri. Hə, indi isə qayıdaq sujetin əvvəlində izlədiyiniz görüntülərə. Burada çəkilişimizi bitirdikdən sonra müsahibimlə birlikdə yollanırıq bayaqdan söhbəti gedən o başı bəlalı evə. Qarşılaşdığımız mənzərə bizi sözün əsl mənasında mat qoydu. Qapını üzümüzə açan bu xanımın özünü təqdim etməməyi bir kənara qalsın. Açıq-aşkar Tural Nəbiliyə aid olan evdə adı məlum olmayan şəxslər tərəfindən müvəqqəti olaraq yerləşdirildiyini dedi. Bunlar nədir belə? Bu, siz ara gəlmişsiniz ki? Necə, ev, öz evimə. Bura mənim evimdir. Nə kimdə olsun? Düz gəlmişsiniz. Əlbəttə düz. Qapı da mənimdir. Ana, açalım, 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 açalım. Hanı, açalım, niyə açmışsınız ki? Hələdir, saxta çorub da alıb. O da siz bilir, alıb da alıb. Necə alıb, pardon? O da həll edin, nə məsələniz? Az əvvəl izlədiyiniz bu mənzərə bizə yad olsa da, evin ilk sahibinə olduqca tanış mənzərədir. Çünki hər evinə gələndə tərəflər arasındakı səs-küy bina boyunca baş alıb gedir. Odur ki, çəkilişimizi burada saxlayıb, məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətindən əməkdaşı Nurlan Əliyev sorğumuza cavab olaraq bildirdi ki, sözgedən məsələ ilə bağlı müvafiq araşdırma aparılıb, istintaq hərəkətləri icra olunub. Araşdırmalar zamanı məlum olub ki, evi satan kirayənişinlər ölkədən qaçıb, onlardan biri isə tutulub.
Araşdırmalarla müəyyən edilib ki, Rauf Kazımov özgənin əmlakını etibardan sui-istifadə etməklə ələ keçirmək məqsədi ilə Bakı şəhər sakini Leyla Nəbiyevanı aldadaraq xüsusi mülkiyyət hüququ ilə sonuncuya məxsus Xətai rayonunda yerləşən mənzili ötən ilin iyun ayında icarə müqaviləsi əsasında bir il müddətinə icarəyə götürüb. 10 gün sonra Rusiya Federasiyasında yerləşən notariat dairəsinə yalan informasiya verməklə etibarnamə əldə edib. Azərbaycana qayıtdıqdan sonra isə Leyla Nəbiyevanın razılığı və məlumatı olmadan həmin etibarnamə əsasında daşınmaz əmlakı başqa şəxsə sataraq ev sahibəsinə 300 min manat məbləğində külli miqdarda ziyan vurmaqla dələduzluq əməlini törədib. Binəqədi rayon polis idarəsində fakta görə cinayət işi başlanılıb və cinayət işi üzrə aparılmış ibtidai istintaq zamanı müəyyən edilib ki, Rauf Kazımov, tanışları Anar Hacıyev, Emin İbrahimov və qeyriləri ilə qabaqcadan əlbir olaraq qrup halında cinayət əlaqəsinə girərək qeyd edilən əməli törədiblər. Hazırda həmin şəxslərin saxlanılması və qrupun digər üzvlərinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Əmlak eksperti Ramil Osmanlı isə bildirir ki, rəsmi müqavilə əsasında ev kirayə verilən zaman belə diqqətli olmaq lazımdır. Yaxşı bələd olmadığı şəxsə evi kirayə vermək bəzən belə ağır nəticələrə gətirib çıxarır. Yəni, ev kirayə verilən zaman təkcə müqavilə ilə kifayətlənmək olmaz. Çıxarışlar artıq elektronlaşıbdır, yəni kağız daşıyıcılar yoxdur. Ən azından elektron qaydada vətəndaşın mütəmadi olaraq sistem üzərindən öz çıxarışının belə deyək də etibarlı olub olmadığını, mülkiyyət hüquqlarının etibarlı olub olmadığını yoxlamaq imkanı var. Ən azından bunu etməli idi. Deyək ki, ayda bir dəfə, iki ayda bir dəfə heç olmasa o evə getməli idi, baxmalı idi, bir yoxlamalı idi. Eyni zamanda kirayə müqaviləsi bağlayarkən kirayə müqaviləsi bağladığı adamın o evdə yaşayacağı, kimi ilə yaşayacağı bu məsələləri mütləq şəkildə araşdırmalıdırlar. Elə kimsə kirayə götürür, tutaq ki, 1500 manat evimə pul ödəyəcək, o orada kimlə yaşayacaq, necə yaşayacaq, bəlkə o cinayətkardır, bəlkə o hansısa belə deyək də cinayət əməli ilə məşğuldur, başqa belə deyək də qanunvericiliyə zidd olan hərəkətlər edəcək o evdə. Ən azından bu məsələlər araşdırılmalıdır. İstənilən halda baş verən bu hadisədən digər ev sahibləri də nəticə çıxarmalıdır. Ən azından bu hadisə özlüyündə hər kəsə dərs olmalıdır. Kartımıza hər ay pul oturur deyib arxayınlaşmaq olmaz. Mülk daim nəzarətdə olmalıdır.